Tavuzlu DJ Kamuran MM Production teklim eder. Birini sevirsen, üreyi verirsen, ona inanırsan, sevirem değilsen, sen deme hiç, bu sen deyen değilmiş, sonda özgesiyle gelir görürsen. Böyle şey insanı yandırır her bir an. Ağladı, ağladı. Biz ağlamak istemirik bizi zaman. Ağladı, ağladı. Gemle keder sevince vermir aman. Ağladı, ağladı. Sen ki bu dostum atmaz məni, o an eriyir əhalta düşman səni. Ağlıva gəlməyən bir iş baş verir, dost vurur sənə arxadan zərbəni. Məni düşman yox, amma dostum yaman. Ağladı, ağladı. Biz ağlamaq istəmirik bizi zaman. Ağladı, ağladı. Qəmle kədər sevincə vermir aman. Ağladı, ağladı. Ekskluziv olaraq hotver.az sayt üçün. Hər şeyi həll eləyir çox demə, pul nə çarədir Allah verən qəmə. O dünyada varlı kasıb ki yoxdur, bugün kasıbsansa əgər qəm yemə. Pul hətta varlıları da bəzən inan. Ağladı, ağladı. Biz ağlamaq istəmirik bizi zaman. Ağladı, ağladı. Qəmle kədər sevincə vermir aman. Ağladı, ağladı. Kamuran MM təqdim edir. Unuturuq biz Allahın əmrini, bilmirik yatananın qədrini. Bir də ayılırıq ki, onlar da yoxdur, çarə qucaqlamaqdır daş qəbrini. Hiss eləyirsən ki, daşda yoxdur can. Ağladı, ağladı. Biz ağlamaq istəmirik bizi zaman. Ağladı, ağladı. Qəmlə kədər sevincə vermir aman. Ağladı, ağladı.